Jeszcze tak jeszcze, chodź. Dachla. Stop. Medal qazanmış idmançıların nəzərinə xahiş olunur, zalı tərk edilirsiniz. Yarışlar getdikdən sonra yığma komandanın məşqlər korpusunun idmançılarla görüş olacaq. Medal qazanmış idmançılar zalı tərk edilməsin. Şöyle lafımız. Başımdan sağ. At sağa eleyebilecek. Ya gidebilirim ya.
biləksən. Saat 9-da gəlib qızlarına çatdırmadan görüşürük. Sən mənə burdan çıxın onu. Sən mənə yerim, yerim keçir. Metro ya. Şəhər metrosu. 28-28-28. 20 yanlardan da kırlar. Kırlarından da keçir. Evdən də ki, deməli, İran maradan. Alçasında keçirilən dönüş medal oyunda görüşdə Timur Məmmədovlarla gəldi Azəri İmanqulova. İlk alçasında keçirilən dönüş medal oyunda görüşdə Arasiyyə Mustafayla gəldi Mərkəz Ordu İmanqulova. İlk alçasında dəvət olunur 865 kilogramma dəyə olan güdək.